İyi qoxudan evdə oturmaq olmur. Adam baxır dəhşətə gəlir. Artıq binanın təməlində çökmə baş verir. Biləcəri qəsəbəsi Qabil Süleymanov 44 ünvanındakı çoxmənzilli yaşayış binasının zirzəmisi sakinlərin dediyinə görə 20 ildir suyun içindədir. Bu illər ərzində problem həllini tapmayıb, baxmayaraq ki, bununla bağlı dəfələrlə şikayətin olunduğu bildirilir. Dəfələrlə icra hakimiyyətinə, Azərsuya rəsmi də yazmışıq, qaynar xəttına da zəng vurmuşuq. Nəticədə gəlirlər bir 2 saat, 3 saat suyu çəkirlər və salam. Bu ilə də işi bitmiş hesab eləyirlər. Amma bu işi kökündən həll eləmək lazımdır. İyi qoxudan evdə oturmaq olmur. Mərkəzi istilik sistemidir. Onlar da qalıb suyun altında, evdə qızmır. Suyun yığılmağı demək olar artıq o metrdən də yuxarı səviyyədədir. Axırı artıq 46-cı bina zirzəmisinə də gedir. Özünüz də burada qoxunu antisanitarik vəziyyətdə elə müşahidə elədiniz. Adam baxır dəhşətə gəlir. Mən özüm şəxsən İmzalar da toplatmışdım. Cəmaət, yəni şəxsiyyət vəsiqəsinin nömrəsinə qədər də göndərmişdik bu Binəqədi rayon icra hakimiyyətinə. Hər hansı bir tədbir görünməyib. Bunun tədbirin ən az vacib şərti bunun qarşısını almağın nədir? Suyun çəkilməyidir və sızan borular aşkar olunub qaynaq olmalıdır və yaxud yenidən təzəsinə əvəz olunmalıdır. Onlar suyu çəkir yalnız və çıxıb gedirlər. Üstündən bir həftə, 2 həftə keçir, yenə də suyun səviyyəsi qalxır. Bu yəni eyni belə axarına artıq 20 illə yaxındır ki, davam edir. 20 il deyirsiniz ki, bina suyun içindədir zirzəmi. Yəni bu 20 ildən sonra biz müşahidə edirik ha. Bu ondan baş veribmi yoxsa Sənin bu çöküntü, bax bu gördüyünüz bu çöküntü, bu aralanma bu binanın altına yığılan suyun nəticəsində baş verib. Bu əvvəl belə şey yox idi burada. Şəxsən bu binanın altına su yığılan suyun nəticəsində bu çöküntü baş verib, aralanma baş verib. Bu son zamanlar olub. Bu belə şey yox idi burada. Çünki dəfələrlə gəlib baxıblar, binanın altında gördüyünüz o antisanitar vəziyyəti görüblər. Su yığılır, gəlib çəkirlər suyu, tam çəkə bilmirlər. Deyirlər ki, şlankımız çatmır, gəh nə bilim motorumuz xarabdır. Hər dəfə bir söz deyirlər. Bizim də şikayət eləmədiyimiz yer yoxdur. Hər yerə şikayət eləmişik bununla bağlı. Nə bilim vallahi evdə indi qalxaq evə, şəxsən evdə oturmaq olmur. Ağzı qənaət milçək. Yayı mən qoyuram bir qırağaya, bu qışda oturmaq mümkün deyil. Qalmışıq biz belə hər yerə şikayət eləmişik, hər yerə müraciət eləmişik, gəlib baxan yoxdur. Dərindən gəlib araşdıran yoxdur, baxan yoxdur. Həmən bina ilə bağlı Qabil Süleymanov 44 ünvanı ilə bağlı bildirmək istərdim ki, həmən binanın dam örtüyü ötən ilin mart ayında tərəfimizdən əsaslı təmir olunmuşdur. Lakin binanın zirzəmisində baş verən problemlə bağlı bildirmək istərdim ki, çirkab suların yığılması ilə bağlı bildirmək istərdim ki, həmən problem bizim səlahiyyətimiz çərçivəsində deyil və tərəfimizdən aidiyyatı qurumlara məlumat verilmişdir. Məsələ ilə bağlı iri şəhərlərin Birləşmiş Su Təchizatı Xidmətindən bildirildi ki, Biləcəri qəsəbəsi Qabil Süleymanov 44 ünvanında bir müddət öncə zirzəmidə yığılan çirkab sular xaric edilərək zədələnmiş bir neçə tullantı su xətti yenisi ilə əvəz edilib. Buna baxmayaraq mövcud vəziyyətlə bağlı yenidən baxış